xərmə əsasən bəyədir. Deməli igim tipidir. İgim tipində bu nazil xətt temperaturu bildirir. Bu diaqram nəsə yağışlığı bildirir. Deməli temperatur maksimum göstərsə 20 dərəcəyə çatır. Aşağı göstərsə təqribən 4-5 dərəcədir. Deməli bunun ə, yanvar, dekabr ayları qışı mülayimdir. Özdə yağışlar isti dövründə düşür. O zaman belə xərmə uyğun gəlir ki, e, qışı qura keçəm, lami istiqlim. Cavab uyğun C variantıdır. Soyuq iqlim tipində və dağ tundra iqlim tipində həmişə kəraradakı temperatur e, göstəricisi 0-dan aşağı olmalıdır. Yay qura keçəm lami istiqim desə, bu diaqramlar e, kənarlarda yanvar-dekabr ayında çox olmalı ortada az olmalıdır. Lakin sxemimizə əsasən, e, yağışların az göstərsi yanvar-dekabr aylarıındadır. Özü də istiləri yanıtı çox çür. Deməli, sxemimizə əsasən biz son nəticəyə gələ bilərik ki, e, qışı quraq keçən mülayim iqlim tipi C-dir. Doğru cavab C variantı.